علی فصاحت، علی بلاغت، علی کرامت مولا، علی شجاعت، علی شهامت، علی رشادت مولا. قرآن بو جمله‌نی، بو کلامی اهل جهنمین آغزیندن نقلی. اهل جهنم دیلر لوکنن نسمه او نقل. اگر بو iki şey بیزد اولیدی، iki şeyden biri ya eşide idi ya aklımızı işe salıydı. Ya kulağı asaydı ya aklımızı işe salıydı. Ma kunna ashabı sehir. O vaxt biz cehenneme düşməzdik. Bizim bu iki cehenneme düşdük. İlahi yaşayamadık. O kemal məratiblərində qabağa gedə bilmədik. Çünkü hem aklımızı tətillədik, hem kulağımızı tətillədik. Ne kulağdan istifadə elədik, ne aklıdan istifadə elədik. Bəs bu sirri ibadatı başa düşmək. Sirri ibadatı başa düşmək. Sən tamam dəsturatı ki Allahdan nazırlıbdın, buna xatirdir ki bizi aparan məqamı ubudiyyətə, əbdülay Allah'a. Əbdullah, yani hiç irade, ihtiyar bizden kalmıyor. Her ne sen diyorsun Allah. Orada insan aklı kulla yaşıyor. Bazı adam bu sözü başa düşmüyor. Fikri bizim bu cozi aklında bir şey var. Çünkü bu balacı aklında biz bilmiyoruz ki elen, bir saat bundan sonra, yarım saat, beş dakika bundan sonra ne olacak bu alemde? Bir dakika, iki dakika ne olacak alemde? Adam tabii bir söz danışıyor ama yakini, yakini bu alemde ne olacak, sabahımız ne olacak? Necə bu aql insana bu cozi bu kiçik aqlinə ki insan deyə bu kiçik aqlinə mən istəyəm yaşayam ki bu gündə bəzilər də bu təbiratda zehn təbir edirlər. Bununla insan bir yerə çata bilməz. Çün xəbəri yoxdur sabah nə olacaq. Hətta gördüyü işlərə də itminanı yoxdur. Ay, doğrudan elə bu işlərim düzdür, düzdür. Məni hədəfimə çatırdacaq, çatırmayacaq. Aqlı insan qəti deməsən hədəfə çatacaqsan. Amma aqlı kul Allah'dır, Peygamber'dir. Din onu deyil. Dinde ne beyan olurdu? Ağlı küllüdür. İnsanı istiyor, varım, ağlı küllü çatırdı. Ağlı küllü çatırdı, dərvaqı, un əbd olmağıdır, əbd. Allah əbd olasan, əbd ilahi olasan. Dağıstan hədzidə də Kəbə nəcür vücuda gəlib? Dedim, sirr edin. Yani, nəcür dəhvül ərz varımız, hemen zilqədənin 26. günüdür. Dəhvül ərz. Yəni Kəbənin yerin tapılan günüdür ki, orada duada var Allahümmə dahiyəl Kəbə. Yəni Kəbə əvvəl yerdə su imiş. Sudan əvvəl nöqtə içib baş qozayıb Kəbədir. O nöqtəyə Allah qoyub əlin qoyub mənim evim. Və ibadətgah, məbəd. Məbəd, yəni əslən bu aləm buna xatırdır. Külli aləm o nöqtəyə xatırdır. Külli aləm. Və o nöqtə olmasa ləğvdir aləm. Əbəsdir aləm. O özü bir bəhsidir. Dahi, dəhvül ərz. Yəni o gün ki yer viladət tapıbdır. Yer hardan viladət tapıbdır. Hədis bizə de Kəbədən başlanıbdır. Əvvəl nöqtə ki suyun altından baş qozayıb Allah ona deyib mənim evim olsun Kəbədir.